bu son günlərdə Ermənistan tərəfi sərhədlərin müəyyən edilməsi ilə bağlı mövcud bəyanatları kontekstdən çıxaran açıqlamalar verir. Siz də yəqin ki, izləyirsiniz bu açıqlamalar barədə, məlumatlısınız. Təkliflər ardınca isə 1991-ci il sərhədlərinin əsas götürülməsi kimi fikirlər də səsləndirilib və bugün prezidentin açıqlamasına biz baxsaq, sülh müqaviləsinin imzalanması şərtlərindən danışdı və xüsusi vurğuladı ki, beynəlxalq hüququn norma və prinsipləri əsas götürülməlidir və bu prinsiplər əsasında qarşılıqlı olaraq ölkələrin ərazi bütövlüyü tanınmalıdır. Yəni, bir sözlə, Azərbaycanın mövqeyi açıqdır, bəllidir və aydındır. Siz necə düşünürsünüz? İndi bu proseslər bundan sonra necə inkişaf eləyəcək? Əslində, Azərbaycan əvvəldən, ilk günlərdən etibarən təxminən bugünkü mövqeyi ortaya qoyurdu. Yəni, regionda münasibətlər beynəlxalq hüququn əsas prinsiplərinə, mehriban qonşusuluq prinsiplərinə, dövlətlərin bir-birlərinin ərazi bütövlüyünü və suverenliyini tanımasına əsaslanmalıdır, bu çərçivədə qurulmalıdır. Sadəcə bir müddət regionda, regiondan kənar müəyyən qüvvələr fərqli reallıq yaratmağa çalışırdılar və etiraf eləyək ki, bunu müəyyən dərəcədə də yaratmışdılar. Azərbaycan əraziləri Ermənistan tərəfindən işğal olmuşdu, müəyyən xarici dövlətlərin, müəyyən maraqlı güclərin dəstəyi ilə. Amma Azərbaycan güclənərək çox doğru strategiya ilə həm diplomatik sahədə, həm hərbi sahədə, həm iqtisadi sahədə güclənərək bu beynəlxalq hüquqa zidd olan reallığı dəyişdirdi və beynəlxalq hüquqa uyğun reallıq yaratdı. Bundan sonraki mərhələdə əslində qarşıda duran bu reallığı işğalçı dövlətin və o dövləti dəstəkləyən digər güclərin qəbul etməsi və bunun əsasında sülh müqaviləsinin imzalanmasıdır. Yəni, sülh müqaviləsinin imzalanması regionun ümumi maraqları baxımından vacibdir. Azərbaycan bugün beynəlxalq hüquqa uyğun vəziyyəti əsasən bərpa edib. Ərazi bütövlüyünü bərpa edib, ərazilərinin böyük hissəsi üzərində suverenliyini tam bərpa edib, kiçik müəyyən ərazi qalıb ki, onlar üzərində də tezliklə suverenliyini bərpa edəcək. Yəni, bundan sonraki mərhələ həm işğalçı Ermənistanın gələcəyi üçün, həm ümumilikdə regionun gələcəyi üçün və bu region vasitəsilə həm şərq-qərb ticarəti, həm şimal-cənub ticarəti baxımından bu regiondakı sabitlikdə maraqlı olan bütün dövlətlər üçün vacibdir. Yəni, cənab prezidentin vurguladığı da əslində sadəcə Azərbaycanın maraqları baxımından vacib olan nüans deyil. Ümumilikdə regionun maraqları baxımından və əslində qlobal əməkdaşlıq mühitinin gücləndirilməsi baxımından vacibdir. Yəni, əvvəllər hansısa deyək bir ərazi bütövlüyü ifadəsini müəyyən dövlətlər, hətta Ermənistan belə bəzən qeyri-müəyyən şəkildə işlədirdi. Yəni, sanki keçmiş Dağlıq Qarabağ Muxtar Vilayəti Azərbaycanın ərazisi deyilmiş kimi və ya Ermənistanın işğalı altında olan ərazilər Azərbaycanın qanuni ərazisi deyilmiş kimi müəyyən bir absurd bir ərazi bütövlüyü ifadəsi işlədirdi. Amma cənab prezident də xüsusi vurguladı. Beynəlxalq hüquqa uyğun Azərbaycanın və ümumiyyətlə bütün dövlətlərin beynəlxalq səviyyədə tanınmış sərhədləri çərçivəsində ərazi bütövlüyünü tanıyaraq mehriban qonşuluğa uyğun hansısa bir revanşizm niyyətinə uzaq, artıq regionun gələcəyinə istiqamətlənmiş bir sülh planı olmalıdır. Bu sülh planı yəqin ki, çox detallı olacaq. Bu sülh planında həm dövlətlər bir-birinin ərazi bütövlüyünü tam tanıdıqlarını ifadə eləyəcək, amma bu sülh planı eyni zamanda regionun gələcəyinə dair, regiondakı dövlətlərin münasibətlərinin gələcəyinə dair nüansları da mütləq əks etdirməlidir ki, hansısa bir region dövləti və ya həmin o region dövlətini alət kimi istifadə etməyə çalışan kənar güc bundan sonra başqa niyyətlər, başqa bir niyyətə düşməsinlər. Araz bəy, çox gözəl qeyd etdiniz. Bu ölkənin suverenliyi məsələsi ərazi bütövlüyü ilə bağlı həm beynəlxalq miqyasda, beynəlxalq aləmin tanıdığı sərhədlər, baxın, əsl sərhədlər də sizin də qeyd etdiyiniz kimi budur. Bu da təbii ki, bütün ölkələrə şamil edilir, necə deyirlər, istisnasız. Və bir nüans da bizim diqqətimizi çəkdi. Bu məqamda Avropa İttifaqının xüsusi nümayəndəsinin Ermənistana səfəri maraq doğuran məsələlər sırasındadır. Sərhədlərin müəyyən edilməsinə dair bu yaranan fikirləri müzakirə etmək üçündür, yoxsa bu səfərdən gedir söhbət, yoxsa bu 4 fevral görüşündə Ermənistanın götürdüyü öhdəliklərdən imtina etməsi səbəbindən danışıqlara gəlib. Necə fikirləşirsiniz? Və Tovikların Azərbaycanda səfərinin, hansı ki ardınca olacaq bu səfər, nə gözləmək olar?
Aslında Avrupa İttifakı'nın proseslere müsbət töhfə vermə potensialı yüksəkdir. Sadəcə Avrupa İttifakı'nın üzvü olan bəzi dövlətlər təəssüf ki, regionda həm işğalın vaxtı ilə ortaya çıxmağında, həm işğal faktının uzun müddət davam etməyində öz məsuliyyətsizlikləri ilə töhfə vermişdilər o prosesə. Və bir qədər də təbii olaraq bu 44 günlük prosesdə biraz ofsayt vəziyyətində qaldılar. İndi 44 günlük müharibədən sonra regionda beynəlxalq hüquqa uyğun vəziyyət yaranandan sonra onlar üçün doğrudan da imkan yaranıb ki, həm regiondakı quruculuq prosesinə hansısa bir formada töhfə versinlər, həm də bundan faydalansınlar. Ən azı Şərq-Qərb ticarəti baxımından, ən azı Avropanın enerji təhlükəsizliyinə Azərbaycanın verə biləcəyi töhfə baxımından, Azərbaycan vasitəsilə Xəzərin digər sahilindəki dövlətlərin verə biləcəyi töhfə baxımından. Yəni belə bir imkan yaranıb. Doğrusu 44 günlük müharibədən sonraki ilk mərhələdə Avropadakı o çaşqınlıq hiss olunurdu və o çaşqınlıqdan qaynaqlanan müəyyən destruktiv addımlar da oldu. Amma və təbii olaraq bu destruktiv addımlar Azərbaycanın haqlı tənqidi ilə, qardaş Türkiyənin haqlı tənqidi ilə üzləşdi. Amma sonraki mərhələdə gördük ki, Avropa İttifaqı sanki bir qədər səhvini anladı və daha doğru, daha konstruktiv addımlar atmağa başlayıb. Ermənistanın bu prosesdə qeyri-müəyyən bir xətt ortaya qoymağa çalışmağı bu arzu olunmaz bir vəziyyət yaradır. Yəni Ermənistan bəzən sanki 44 günlük müharibədən və bütövlükdə işğalçılıq prosesindən dərs almış bir dövlət kimi çıxış edir. Bəzən isə dərhal o mövqeydən uzaqlaşır və revanşist meyillər, qeyri-müəyyən vəziyyət yaratmağa çalışan bir dövlət mövqeyinə qayıdır. Bütün bu prosesdə Avropa İttifaqı çox müsbət töhfə verə bilər. Əgər bundan sonraki mərhələdə Avropa İttifaqı Ermənistana və Azərbaycana ayırdığı yardımlar, Ermənistanda və Azərbaycanda reallaşdırmağa çalışdığı layihələr, eləcə də regionda münaqişədən sonra quruculuq prosesinə töhfə bu siyasətini doğru davam etdirsə Avropa İttifaqı, hesab edirəm ki, o destruktiv qüvvələrin qarşısında Avropa İttifaqı da maneəyə çevrilə bilər. Burada Avropa İttifaqının rolu bir neçə istiqamətdə ola bilər. Birincisi, işğaldan azad olunmuş ərazilərdə işğalın nəticələrinin doğru qiymətləndirilməsi və o dağıdıcılıq fəaliyyətinin nəticələrinin ortadan qaldırılması. İlk növbədə bu olmalıdır. Təəssüf ki, bu istiqamətdə Avropa İttifaqının biz fəaliyyətini hələ ki minimum səviyyədə görürük. İkincisi, Ermənistanda və Azərbaycanda münaqişədən sonraki quruculuğa töhfə və üçüncüsü, ümumiyyətlə regionda postmünaqişə dövründə əməkdaşlıq mühitinin gücləndirilməsinə töhfə. Hansı ki, Azərbaycan və Türkiyə təklif edəmişdi, ya 3 region dövlətinin əməkdaşlığının dərinləşdirilməsi, ya da ki, 3 üstəgəl 3 formatında əməkdaşlığın dərinləşdirilməsi. Avropa İttifaqı bu qeyd elədiyim istiqamətlərin hər birindən bağlı töhfə vermək üçün həm imkanlara, həm təcrübəyə malikdir. Hansı ki, biz bilirik, bu Avropa İttifaqının özünün qurulma prosesi 2-ci Dünya Müharibəsindən sonra Avropada düşmən dövlətlərin əməkdaşlığının dərinləşdirilməsindən bağlı bir təcrübəsi var və hal-hazırda imkanları var. Yəni, bu mənada Avropa İttifaqı rəsmilərinin Ermənistana, Azərbaycana, ümumiyyətlə regiona səfərləri məncə dəyərlidir. Amma bu dəyər o vaxt davam edəcək ki, Avropa İttifaqı rəsmiləri Ermənistana açıq mesajlar versinlər. O işğalı Ermənistan davam etdirdiyi dövrdəki o qeyri-müəyyən siyasəti davam etdirməsinlər. Ermənistan əgər bu konstruktivizmdən uzaqlaşmaq istəsə, Ermənistan əməkdaşlıq mühitindən uzaqlaşmaq istəsə, bu halda Ermənistana təzyiq eləsinlər, sanksiya tətbiq eləsinlər. Yəni artıq əvvəlki dövr deyil. Yəni o işğal dövründəki status quo-nu davam etdirmə təşəbbüsü bu görüldü ki, bu uğursuzluğa düçar olur. Və hal-hazırda Avropa İttifaqının imkanları var ki, artıq yeni dövrün müsbət tərəfdaşına çevrilsin. Mən ümid edirəm ki, və müəyyən xarici siyasi məqamlara görə, Avropa İttifaqının regionla bağlı maraqlarından qaynaqlanan müəyyən məqamlara görə, güman edirəm ki, Avropa İttifaqı bu dəfə bu konstruktiv rolda daha konkret addımlarla çıxış edəcək. Araz bəy, bir məqamı da sizdən dəqiqləşdirmək istəyirdik. Çox qısa olaraq sizin fikirlərinizi alaq. Görüşdə Paşinyanın Avropa İttifaqının xüsusi nümayəndəsi ilə ATƏT-in Minsk qrupunun fəaliyyətinin yenidən dirçəldilməsi müzakirə etməklərdir. Və Azərbaycanın bununla bağlı mövqeyi bəllidir və təbii ki, dəyişməzdir. Amma görünür, bu qurumun fəaliyyətinin aktivləşdirilməsində maraqlı olan da Ermənistan deyil.
belə başa düşmüyor. Kimin yaxud kimlərin cəhdləridir? Necə fikirləşirsiniz? Minsk qrupunu yenidən prosesə cəlb etmək hədəfi nədir? Burada məqsəd nədən ibarət? Çox qısa olaraq vaxtımız az olduğu üçün buyurun. Bəli. İlk növbədə bu beynəlxalq hüquqa zidd addımdır. Çünki Minsk qrupunu yaratmaq deyə bir niyyət olmayıb. Mən bunu hər dəfə vurğuluyuram, icazəsizlə yenə qeyd edəcəm. Minsk qrupunu vasitədən çıxarıb məqsədə çevirmək bu münaqişəni, işğalı davam etdirmə təşəbbüsü idi. 92-ci ilin martında ATƏT-in Nazirlər Şurası toplananda Minsk qrupu yaratma niyyəti yox idi. Yayda Minsk'da konferans keçirib münaqişəni sürətlə həll etmə niyyəti var idi. Minsk qrupunun özü İşğalı davam etdirmə niyyətinin bir parçası idi. Minsk qrupunu yenidən canlandırma təşəbbüsü, fərqi yoxdur ki, bu Ermənistandan gəlsin, ya da ki, hansısa bir Avropa dövlətindən və ya Amerika Birləşmiş Ştatları və ya Rusiya. Kimdən gəlirsə, o demək ki, həmin qüvvə işğalçılığı, regionda münaqişənin davam etməsini arzuluyor. Amma Azərbaycan işğalçılığı ortadan qaldırıb münaqişənin davam etməsinə də fikir vermə niyyəti yoxdur. Ona görə Minsk qrupunu canlandırma istəyi uğursuz bir istəkdir. Onun reallaşma ehtimalı yoxdur. Araz bəy, biz sizə təşəkkür edirik bu fikirlərinizə görə. Minnətdarıq. Bağlantıya da qoşulduğunuz üçün çox sağ olun. Çox sağ olun.